Aytən xanım, növbəti sualınız belə olacaq. Pasiyentlər, daha doğrusu hamilə xanımlar soruşurlar ki, mən hamilə qalarkən, əgər yəni pasiyent bilmir ki, xanım, pasiyent deməyək, xanım hamilədir. Bilmir ki, hamilədir. Hamilə olduğunu bilmir. Və hər hansı bir medikamentoz dərman preparatı qəbul edir. Və bundan sonra bilir ki, sən demə bu hamiləymiş. Məsələn, bir ağrı kəsici ola bilər, bir hər hansı bir istənilən bir vasitə ola bilər. Və bu zaman təbii ki, qadın hamiləliyi biləndə təşvişə düşür ki, bəlkə döldə nəsə bir problemlər yarana bilər. Hansı dərman preparatların və qəbul edərkən bu təhlükəli hal hesab olunur. Yəni hansı preparatlar qəbul olunsa hamiləlik sonlanmalıdır, hansı hallarda isə narahat olmağa dəyməz. Çox sağ olun Gütək xanım. Bu çox gözəl, həqiqətən də çox rastladığımız bir sualdır. Xəstələr bizim qapımıza həqiqətən qorxaraq gəlirlər ki, mən hamiləlik vaxtı dərman istifadə eləmişəm, uşağımda bir anormallıq olacaq, uşağımda hər hansı bir şikəstlik olacaqdır, hamiləliyi sonlandırmaq istəyirəm. Bu qorxuya çox xəstələr gəlir. Təbii ki, ümumiyyətcə biz bilirik ki, 12 həftəyə qədər uşaq dönül əmələ gəlmə sürəsidir. Və biz hamiləlik bildiyimiz süreçdə çox xəstələrə də dərman vermək istəmirik, preparat vermək istəmirik ki, hər hansı bir zərər verməsin. Amma ümumiyyətcə, əgər ki dərman içən, yəni bilinçsiz şəkildə dərman içən xəstələrə də kəsinlikli hamiləlik sonlandırmamaq önəridir. Çünki ümumiyyətcə, dərman qrupları tibbi şəkildə qruplaşdırılıbdır. Çox nadir dərmanlarda uşaqlarda hər hansı bir sıxıntı, anomaliya əmələ gələ bilər və bu da necə? 8 həftədən sonra qəbul, 8-12 həftəsində daha çox anomaliya səbəb olur. Əgər bu hamiləliyin əvvəlindən 8 həftəyə qədər içilərsə, yəni 8 həftəyə qədər bizim bir kuralımız var. Nədir bu kural? Ya həp ya heç kuralı. Yəni Türkiyədə deyildik ya həp ya heç kuralı. Nədir bu kural? Ya dölü öldürür, əgər o çox teratogenlik bir dərmandırsa, hansı bir dölə zərər verəcək bir dərmandırsa, ya o dölü öldürür, ya da dölə heç bir şey eləmir. Ona yəni hər hansı bir şikəstlik anomaliya buraxmır. Ona görə 8 həftəyə qədər qəbul olunsa təhlükəsiz dönəmdir. Əgər siz 8 həftəyə qədər hər hansı bir dərman qəbul eləmişsinizsə, ya zaten bu çox zərərli bir dərmansa dönülərək dönüşü duracaqdır, ya da bəbəyə hər hansı bir zərər verməyəcək, ya hep ya heç kural olacaq. Ona görə də qorxmasınlar və mən dərman içdim, hamiləliyi sonlandırım deməsinlər. Dediyim kimi də ultrasəs müayinəsi var zaten. Bununla sürəkli bir kontrol müayinələrində uşaqda hər hansı bir sıxıntı varsa da, yəni bilinir, bəlli olur.